Tarixçilərin fikrincə, ermənilərin türklər əleyhinə qaldırdıqları uydurma aprel soyqırımı sırf fitnəkar xarakter daşıyır. Onun əsas ideoloqları isə Birinci Dünya Müharibəsi illərində İngiltərənin baş naziri olmuş Lloyd Jones və Rus çarıdır. Ermənilər onların təhriki ilə 1914-cü ildən başlayaraq Türkiyədə müxtəlif terror hadisələri törədiblər. İstanbulda, deməli, iki nəfər erməni İstanbulun mərkəzi bancına girdilər və orada əhalini girov götürdülər. Bu girov götürmüş əhali elə bir ki, çox dəhşətli bir həyəcan yarandı. O əhalinin hamısının ölüm təhlükəsi var. Bunların da böyük hissəsi türklər idi. Türkiyəni nüfuzdan salmaq istəyən xarici dövlətlər burada yaşayan kürdlər də antitürk əhval ruhiyyəsi formalaşdırmağa çalışırdılar. Onlar bu məqsədlə kürdləri ermənilərə hücum etməyə həvəsləndirir, baş verən hadisələri isə türklərin adından qələmə verirdilər. O vaxt o PKK-nın babaları var, yəqin ekstremist ruhlu, quldur ruhlu, müəyyən qədər kürdlər deməyə olara, onların o Sovet Bolşevik təsiri altında olan qüvvələri var idi və onlar da hücumlar elədilər, ermənilərə basqınlar elədilər. Ölüm qalım dilemması qarşısında dayanan Türkiyə, onu arxadan zərbə vuran erməniləri Osmanlı İmperiyasının müxtəlif ərazilərinə təcrid etməyə məcbur olur. Osmanlı İmperiyası da o vaxt bu planı həm ona arxadan zərbə vuran erməniləri neytrallaşdırmaq, həm də olan təhlükəsini təmin etmək üçün ermənilərin köçürülməsi siyasətini Suriyə, köçürülməsi, yəni Osmanlının digər vilayətlərinin köçürülməsi siyasətini həyata keçirdilər. Dənizdən dənizə böyük Ermənistan xülyası ilə yaşayanlar bu gün də öz iddialarından əl çəkmək istəmirlər. Lakin böyüməkdə olan gənc nəslin nümayəndələri əsl həqiqəti bilmək istəyir və bu məqsədlə tarixçilərə müxtəlif suallar ünvanlayırlar. Bu Türkiyənin təhlibində ondan ibarət ki, gəlin arxivləri açaq. Ermənilər bundan qaçırlar, bu arxivlərin açılmasından qaçırlar. Diskussiyadan qaçırlar. Onlar ancaq şər atıb qırağa qaçmaqla kifayətlənirlər. Ermənilər müxtəlif dövlətlərə uydurma aprel soyqırımını qəbul etdirməyə çalışsalar da səyləri heç bir nəticə vermir. Çünki atalar demişkən, həqiqət incələr, ancaq üzülməz.